22 iyul Milli Mətbuat Günü eyni zamanda həmkarımız şəhid Məhərrəm İbrahimovu da qeyd etməyi özümüzə borc bildik. Mən Məhərrəmin qardaşıyam, Məhərrəmdən bir böyük qardaşıyam. Həmişə, məsələn, işini sevər, işinin üstündə möhkəm durardı. Heç vaxt işindən danışmazdı. Mən bilmirdim ki, məsələn, heç vaxt bilməmişəm Məhərrəm nə iş görüb, nə işlə məşğuldur. Ümumiyyətcə, Məhərrəm heç vaxt heç kimə heç nə danışmazdı. İş baxımından həqiqətən danışmazdı. Çox arzuları vardı, çox sevirdi həyatı. Mən qardaşımdan fəxr edirəm ki, qardaşım vətən üçün, millət üçün, bayrağı üçün, torpağı üçün sirgəmədi canından belə. Bugün biz onun xatirəsini, belə deyək, xatirəsindən danışırıq, şəhidlik zirvəsinə ucaldı. Sevda Əskərova, şəhid Məhərrəm İbrahimovun böyük bacısıyam. Biz ailədə 8 uşaq olmuşuq. Çox təəssüf olmuşuq, deyirəm, keçmiş zaman kimi danışıram. Çox təəssüf. Məhərrəm haqqında hər bir kəs eyni sözü deyir. Məhərrəm çox yaxşı insan idi. Çox keyfiyyətli insan idi. O mənə ana əvəzi deyirdi. Özü, bacı, Allah səni bizə çox görməsin. Sən bizim anamızsın. Məhərrəmin atası anası yox idi. Məhərrəm iki körpəsi üçün, ailəsi üçün, bacısı, qardaşı üçün həmişə təsəlli verici bir insan idi. Məhərrəmin balaca bacısı Azadə Məmmədovəli qızı. Yəni, Məhərrəm mən böyütmüşəm, mən saxlamışam, düzdür. Körpəlikdən bunlar hamısı burada olub. Mənim əlimdə böyüyüb. Ağıllı, hər şeyin yolunu bilən yəndə, körpəlikdən nəinki böyüyəndə də eləncə o yolu tutdu. Fəxr edirəm ki, Məhərrəm kimi qardaşım var. O gözəl yeznə idi, gözəl ataydı, gözəl ailə başçısıydı. Əkbər Əlioğlu, rəhmətli Məhərrəmin böyük qardaşıyam. Rəhmətlik məndən bir ata kimi idi, rəftar eləyirdi, ata əvəzi. Ən çox yadda qalan xatirələri xeyir işlərdə olur. Həmişə qardaşımla fəxr eləmişəm, eləcə də bütün Azərbaycanın şəhidlərinlə fəxr eləmişəm. Sənin adın nədir? Tatih. Neçə yaşın var? 5. Neçə yaşın var? 7. Nə olmaq istəyirsən böyüyəndə? Atam kimi jurnalist olmaq istəyirəm. Atamla qürur duyuram. Yoldaşı kimi gözəl xasiyyəti var idi, gözəl xüsusiyyətləri var idi. Onun haqqında çox şey danışa bilərəm. Gözəl, yəni xasiyyətimlə bağlı. Ailə canlı idi. Belə bir vəsiyyət eləmişdi ki, evlatlarımı sənə tapşırıram, sən də Allaha tapşırıram. Vəsiyyət etmişdi hətta? Bəli, hətta elə bir yəni, sözdə işlətmişdi ki, güclü olun, sən güclü qadınsan, həm atasan, həm anasan.